abunə ol. Gəncə şəhərinin Kəpəz rayonunda 5 mərtəbəli yataqxana binasında yanğın baş verib. Fövqəladə Hallar Nazirliyindən verilən xəbərə görə binanın 5-ci mərtəbəsində ümumi sahəsi 41 kvadrat metr olan 2 otaqlı mənzilin bir otağının yanar konstruksiyaları 16 kvadrat metr sahədə yanıb. Yanğın zamanı bir nəfər xəsarət alıb, 3 nəfər bina sakini yanğın söndürənlər tərəfindən təhlükəsiz əraziyə təxliyə edilib. Mənzilin qalan hissəsi və digər mənzillər yanğından mühafizə olunub. Alov yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.